Yay fəslinin son günlərində yenə yollara düşdük. Bu dəfə şəhərimizin çox da uzağa getmirik. İstiqamətimiz Naxçıvan çayının sol sahilində, Zəngəzur silsiləsinin cənub-qərb ətəyində yerləşən Məzrə kəndinədir. Məzrə kəndi Babəh rayonunun abadlığa qovuşan kəndlərindən biridir. Bu kənddə 240 təsərrüfatda 1200 sakin yaşayır. Məzrə kəndi Babəh rayonunun ən füsunkar və qədim tarixi malik kəndlərindən biridir. Bu kəndin qədim adı Məzrə sözü, ərəb sözü olub, gözəl tarla, gözəl əkin sahəsi deməkdir. Hələ müstəqillik dövrünə qədər bu kənd demək, Alagöz məzrə adlanırdı. Doğrudan da kənd hər tərəfli inkişaf eləmiş bir kənddir. Burada təsərrüfatın bütün sahələri inkişaf eləyibdir. Heyvandarlıq, maldarlıq, əkinçilik, üzümçülük, bağçılıq, bostancılıq, bütün sahələr. Demək, əkinçilik üçün bütün sahələr burada inkişaf eləyib. Burada buğda əkini, arpa əkini, yonca əkini demək, burada inkişaf eləyibdir. Kənd çox, dediyim kimi, yaşayış üçün çox əlverişli olan bir mövqədə yerləşir. Kəndin aşağı tərəfində Naxçıvan çayı axır, yuxarı tərəfində isə Kiçik Qafqaz sıradağları özünüz gördüyünüz kimi yerləşir. Babəh rayonunda ən yaşıl kəndlərdən biri hesab olunur Məzrə kəndi. Həm təsərrüfat üçün yararlıdır, həm də demək, yaşayış üçün yararlı olan bir kənddir. Kənd müstəqilliyə qədər aqrar bir kənd olub qalırdı, amma sonra müstəqillik dövründə bir kənddə doğrudan da birdən-birə yüksək inkişaf getdi. Dərs ilinin yeni başlamasını fürsət bilib, kəndlə ilk tanışlığımıza da elə məktəbdən başlamaq istədik. Məzrə kənd orta məktəbi 2016-cı ildə təhvil verilmişdi. Bu günə kimi bizim şagirdlərimiz gözəl binada təhsil alırdı. Hal-hazırda Məzrə kənd orta məktəbində 170 şagird təhsil alır. Onların təhsili ilə 27 ali təhsilli müəllim məşğul olur. Bu ilki ildə 2019-20-ci il tədris ilində məktəbimizdə 6 şagird 11-ci sinifi qutarmışdı. Onlardan 3 nəfəri sənəd vermişdi. Hal-hazırda o 3 nəfərin hamısı ali təhsil ocaqlarına qəbul olmuşdur. Həmin yüksək nəticələri davam etdirəcəyik. Müəllim kollektivi söz vermişik ki, gələn il bundan da yaxşı nəticə verəcəyik. Məktəblə yanaşı kənddə aparılan quruculuq işləri dövlətimizin qayğısından bu kəndin də bəhrələndiyinin sübutudur. İndi demək olar ki, Məzrə kəndi elə şəhərlə heç bir fərqi yoxdur. Bir saatdan bir avtobus işləyir, kəndlə şəhər arasında əlaqə var. Demək olar ki, kənddə istədiyimiz vaxt Naxçıvan şəhərinə gedib qayıda bilirik. Kənddə də bütün yaşayış üçün bütün şərait yaradılıbdır. Bax, kəndimiz belə bir kənddir ki, o yaşamaq üçün hər cür şəraiti vardır. Qazımız var, işığımız var, suyumuz var. Qonaqlarımız kəndə, bütün kəndlərdə olduğu kimi bizim də qonaqlarımız olur. Amma bizdə də kənddə görməli, gəzməli yerlər var. Kəndimizdə göl vardır ki, o göl demək ki, kəndi su ilə təchiz eləyir. Təbii ki, yurdumuzun hər güşəsi bizə əzizdir. Hansı kəndə getsək, gün sonunda buranın bir doğması olaraq yeri qayıdırıq. Əminik ki, Məzrə kəndində də eyni duyğuları təzəliyəcəyik. Bəli, əziz tamaşaçılarımız, biz bugün sizləri barlı torpaqları, bərəkətli məhsulları və mehriban, səmimi insanları ilə tanınan Məzrə kəndi ilə tanış edəcəyik. Gəlin elə Məzrə kəndinin sakinlərini birlikdə tanıyaq, onların həyat tərzini birlikdə izləyək.
Doğrudan da bu kənddə səliqə səhman gözümüzdən yayınmadı. Hər yan gül çiçək, yaşıllıq, bolluq içərisində idi. Məzrə gülü 80-ci illərdə, 80-ci illərin əvvəlində salındı. O zəntiki dizi adına özüm üçün soxozun öz nəzdində tikildi, onun vəsaiti hesabını tikildi. Bolluq demişkən, kənd torpaqlarının məhsuldar olduğuna şübhə yoxdur. Amma xüsusi vurğulayaq ki, çəkilən zəhmət olmasaydı, yəqin ki, baxdıqca insana mənəvi zövq bəxş edən bu gözəlliklər də olmazdı. Qeyd eləyək ki, kənddə təsərrüfat sahələri çoxluq təşkil edir. Bağçılıq, bostançılıq, arıçılıq, heyvandarlıq kimi təsərrüfat sahələri ilə öz gəlirlərini əldə edən sakinlər elə məşğul olduqları işə də böyük sevgi ilə yanaşırlar. Burada elə bir sakin yoxdur ki, əkib becərməsin, torpaqdan bəhrələnməsin. Halallıq bu insanların şuarıdır desək, yerinə düşər. Elə ilin bu vədəsində işləməkdən, əziyyət çəkməkdən qorxmurlar. Hərə öz gücü çatanı edir. Həyətini bağa, bostana çevirənlər, qışa hazırlıq görənlər, mal heyvanına yem tədarükü edənlər deyir ki, zamanında tədbirli olmasa, günah elə sənin özündədir. Atalar boş yerə deməyib ki, işləməsən, dişləməzsən. Kənd yeridir, Allah'a şükür torpaqlarımız var, əkirik, bütün məhsullarımızı, bax, orqanik, kübrəsiz, dərmansız, lobiyalarımızdır, bax, qapıdan yığmışıq, bağlamışam, xiyardır, pomidordur, salatdır, hamısı öz məhsullarımızdır. Qurutmuşam qış üçün, soğan da öz məhsulumuzdur, kartofumuz, hər bir şeyimiz bağçamızdan özümüz əkib götürürük. Kənd təsərrüfatı ilə məşğul olmaq yaxşıdır. Qışa hazırlığımızı görürük, yazda, yayda yediyimizi yeyirik. Kənddə yaşayırıqsa əkməli. Yaşayırsansa duranmazsan, əkəssən, becərəssən. Yəni sən əkdin, becərdin, torpaq bəhrəsini verəcək. Valla yazdan əkirik, yeyirik, hər bir şeyimiz, göyərtimiz, bibarımız, soğan, kartof, hər şeyimiz qapıdandır. Yaxşı qazanc əldə etmək istəyirsənsə, torpaqdan bərk yapışmalısan. Axı səni dolandıran odur, torpaq da sənə nə versə, onunla razılaşıb şükür etməlisən, deyir sakinlər. Neçə illərdir bu əkinçiliklə məşğul oluram, yazda şumladıram, badımcan, bibar, əkirəm. Yəni, xeyir eləyir. Hər kəsə də tövsiyəm o ola bilər ki, əkinçiliklə məşğul olsunlar. Yəni, çıxardırıq, bazarda satırıq, qazanc əldə eləyirik. İcariyə götürmüşəm, 8 put torpaqdır. 3 putuna badımcan əkmişəm, 5 putuna bibar əkmişəm. Yəni, badımcandan bir 10 ton badımcan götürmüşəm 3 putdan. Bibar yenə həmçinin xeyir eləyir. Adam becərməsi vaxtı-vaxtında gedir, kübürəsi verilir, alaqdan çıxardılır. Ona qayğı göstərməsən, yəni məhsulu da olmaz. Naxçıvan şəhərində kət təsərrüfat bazarında aparıb satıram, qazancımı oradan götürürəm. Kəndi gəzib tanımağa davam edirik. Müsahib olduğumuz hər bir zəhmətkeş insan bizdə özünə qarşı heyranlıq yaradır. Kəndin döngələrində gəzdikcə hasarlardan budaqlanıb çölə daşan meyvə ağaclarının məhsuldarlığı elə yoldan keçən hər kəs kimi bizim də üzümüzdə xoş bir təbəssümə səbəb olur. Sanki bağ-bağat da ona qayğı göstərən sahibinin üzünü ağ edib, büdcəsinə xeyir verməyi özünə borc bilib. Bağ uzun müddətli bağdır. Sizə deyim ki, bu bağın olmasa bir 50 yaşı var. İndi böyük ağaclarımız var. Ondan da əlavə özüm də elə bir
yavaş-yavaş o bağ, zaman tingələr salıb istifadə edirik, bazara çıxardırıq özümüz üçün. O göycələr əhmişən çilik suyuyla göycədir. Kəsib doğrayıb, böyle balaca-balaca çiliklə çilik vurmuşam yerə. Güyətmişəm, qismət olsa, qismət olsa Allahın köməyinə çıxardıb bazarda satıb. Ailə büdcəmizi biraz maliyyəşdirəcək ki, ailəmiz yan yaxşı dolansın. Mən gülçülüklə məşğulam, gül əkirəm, çıxardıram, bazarda satıram. Arıçılıqla məşğulam, arı saxlayıram. Yəki çıxardıb məhsulum bazarda satıram, şükür Allah'a. Belə-belə eləyib ki, dolanışımızı tuturuq. Allah, hərəsindən deyim, küllü miqdarda götürmürük. Öz ailəmizin dolanışım üçün azdan çoxdan bəli götürüb bazarda satıram. Numurdan keçib, nə bilim, buradan ərikdir, ərik bir yaxşı olun. Göcənin özündən bu ilə bir xeylət bu götürmüşəm. Ağaca baxılmasaydı, yəqin ki, baxılmasa quryar məhv olar gedər. İndi baxırıq ki, şükür Allah da bəhrəsində görürük. Məzrə kəndinin təbiəti də əlverişlidir. Burada insanları namid etməyin təkcə torpaq deyil. Təsərrüfatın bir qolu olan arıçılıqla geniş ailən məşğuliyyət sahələrindən biri olduğu üçün arılar da sahiblərinin zəhmətini yerə vurmur. 30 ilə yaxındır ki, arıçılıqla məşğul olan kənd sakinlərindən biri olan Əli Gülməmmədov deyir ki, arı ilə dostluq etməyi bacarmalısan. Mən 1992-ci ildən ilk dəfə olaraq bir arı ailəsi, yəni bir beçə ilə arıcılıq təsərrüfatına başlamışam. Bu beçə ailəsi məndə özünə qarşı elə hobbi yaradıb ki, mən ümumiyyətlə bütün işləri görüb qutarandan sonra mütləq elə bir ki, o beçə ilə məşğul olmuşam. O beçənin marağı göstərir, beçəyə maraq məndə o qədər artıb ki, sonra böyük arıcılıq təsərrüfatı yaratmışam. Həmin vaxtdan bu ilə qədər, yəni indiki dövrə qədər, mən arıcılıqla məşğulam. Arı təbiətdə, yəni bütün kənd təsərrüfatının içərisində həm maraqlı, həm də gəlirli bir sahədir. Maraqlıdır ona görə ki, körpə uşağa necə qulluq eləyirsənsə, arıya o cür qulluq eləməlisən. Körpə uşağa necə qayğı göstərirsən, onun nazını çəkirsənsə, arıya o cür. Yəni uşağı böyüdüb, bəsləyib, gələcəkdə bəhrəsini gördüyün kimi, arıya da qulluq elədirsə, o səni dolandıracaq, səni yaşadacaqdır. Arı belə bir gözəl şeydir ki, bütün təbiətdə yaranan, bəşəriyyətdə yaranan Allah təala Quranda da arının adını çəkib. Arının ilk məskənləri təbiətdə olub. Yəni elə bir ki, ağac oyuqlarında, daş oyuqlarında, torpaq oyuqlarında yaşayıbdır. Sonra insanlar elə bir ki, həmin oyuqlardan bal kirələrini gördükdən sonra arıları elə bir ki, biliblər ki, bu arı məhsuludur. Arıları insanlar getdikcə özünküləşdirib. Yəni, bunu götürüb öz həyat şəraitində yaşadıblar. Mənim özüm saxladığım dövrdən indiyə qədər mən aprel ayının 20-25-dən evdən çıxıram. Yəni, burada ilk yaz, bura misal üçün elə bir ki, yuxarı ərazilərdən, yəni dağlıq ərazilərdən aran ərazi olduğu üçün, dağətəy olduğu üçün ilk yaz burada gözəl olur. Aprel ayının 20-sinə qədər burada ötüşdürürük, arını, yəni ilk çiçək tozu gətirir, arının artımı artır. Sonra buradan götürüb aparıram, el arasında Sarı Dağ deyilir. Mən aparıram ora. Demək, Sarı Dağda may ayının axırına qədər qalıram Sarı Dağda. Arı elədir ki, tədricən bunu qalxmalısan, yəni istidən, elə bir soyuğa tədricən. Birdən-birə haradasa arını 50-60 kilometr məsafəyə aparsan, arı orada işləyə bilməyəcək. Çünki haradasa bir həftə lazımdır ki, arı orada o şəraitə uyğunlaşsın. Kim elə kətdə yaşayırsa, hər həyatında bir iki dənə, beş dənə
10 dənə arı saxlasın. Məsələn, mənim məsləhətim budur. Bu gəlirli bir sahədir. Ancaq gəlirli olduğu qədər də əziyyəti çoxdur. Bunun əziyyəti ilə yan elə bir xərci də çoxdur, əziyyəti də çoxdur. Məzrə kəndinin sakinləri nə qədər əməksevərdirsə, bir o qədər də qonaqpərvər, mehriban və ən əsası vətəninə bağlı insanlardır. Biz kənddə olarkən Böyük Vətən müharibəsinin iştirakçısı olan Abbas baba ilə söhbətimiz zamanı bunun şahidi olduq. Gənc yaşlarından müharibənin sərt üzü ilə tanış olub, 5 il cəbhədəki döyüşlərdə vuruşan 99 yaşlı babamızın gənclərdən istəyi də odur ki, vətəni böyük məhəbbətlə sevsinlər. Bu kənddə az adam tapılar ki, torpağa heç olmasa bir tink əkməmiş olsun. Meyvəçilikdə lap əzəldən üstünlük təşkil edən üzümçülük indi də bərpa edilib. Toğrul Hüseynəliyev kənddə ən gənc üzüm bağının sahibidir. Bu il isə ilk məhsulunu götürməyin sevincini yaşayır. Mən də dövlətdən maddi yardım alaraq 2 ildir icarəyə verilən torpağımda 1 hektar üzüm bağı salmışam. Bu üzüm bağı xaricdən gətirilən üzüm sortudur, Red Gold üzüm sortudur. Kaliforniyada, yəni universitetində calaq nəticəsində yaxşı nəticə verdiyi üçün Azərbaycanımıza, o cümlədən də müxtəlif tutamıza bu üzüm kolları gətirilmiş və mən də dövlətimizin köməkliyi nəticəsində bu istifadədən yararlanaraq özümə 1 hektar üzüm bağı salmaq qərarına gəldim. Hal-hazırda üzüm bağım demək olar ki, damcı üsulu ilə becərilir. Vaxtı-vaxtında kübrələnməsi, onun dərmanlanması, hər şey vaxtı-vaxtında yerinə yetirilir. Mənim də üzüm təsərrüfatında ilk təcrübəmdir. Yəni hal-hazırda qış ərzində, yəni bir qış keçirilibdir. Yəni bir qış ərzində yəni basdırılır. Yaz aylarında bunu məsələn ki, yaşıl budaması, kəsimi vaxtı-vaxtında dərmanlanması hamısı yerinə yetirilir. Mənim üçün də çox maraqlı idi ki, bu üzüm bizim yerli torpaqda necə məhsul verəcək. Və gözlədiyimizdən də çox yaxşı bir nəticə ala bildik. Yəni bu il ilk məhsulumuzu bazarlara çıxarda bildik, bazara çıxar, satışa çıxarda bildik. Yaxşı da məhsul verdi, zövqlü bir məhsuldur. Bu il ilk məhsulumuz olduğu üçün 1 hektardan 100-150 kiloya yaxın məhsul verdi. Və bu da çox sevindirici bir haldır ki, yəni üzümün ilk 2 illiyində Yəni, üzümün belə bir məhsul verməyə çox sevindirici bir haldır. İndi hal-hazırda yəni, mənim 1 hektar torpaq sahəm var, amma gələcək planlarımızda yəni, bu üzüm sortlarını yəni, artırmaq istəyirik, üzüm sahələrini artırmaq istəyirik. Yəqin ki, siz də bizim kimi heç bir kəndi qoyun quzusuz, mal qarasız təsəvvür edə bilmirsiniz. Elə Məzrə kəndində də qoyun quzunun, mal qaranın səsi eşidilir. Bu kənddə heyvandarlıqla ailəsini dolandıranların sayı da az deyil. Bu ferma bizim ailə fermasıdır. Yəni 6 qardaşıq, 6 qardaş böyük öz vəsaitimiz hesabına bu fermanı qurmuşuq. 6 ildir ki, bu ferma fəaliyyətdədir. Demək, haradasa 90 baş iri buynuzlu heyvandır, dağdadır bu saat yaylaqda, Kafur rayonu Kükü kəndindədir. Qalan 300 başa yaxın iri, xırda buynuzlu heyvanlar da burada yerləşir. Yəni burada özümüzün Əkin sahələri var, orada bu heyvanların otlaması üçün şərait yaratmışıq. Bugünkü gündə bizim demək burada istehsal etdiyimiz əsas süddür, yəni ət məhsuldur. Ət məhsulunu Naxçıvan şəhərində ət bazarına veririk və orada indi xalqımız, millətimiz həmin ətdən faydalanır və südü pendir şəklində bir də yağ xama şəklində satılır. Yəni bu da
Buna əlavə də burada bizimlə bərabər çobanlar işləyir, onlar da əmək haqqı alır, öz ailəsini dolandırır. Bu ferma, yəni bugünkü gün bizim qurduğumuz bu ferma bir neçə ailənin dolanışığı deməkdir. Yəni bugünkü gün kənddə yaşayırsansa, kənd həyatında yaşayırsansa, demək ancaq təsərrüfat işləri ilə məşğul olmasa. Gülxanım nənə isə deyir ki, gözümüzü açıb necə bu saf məhsullarla böyümüş isə, elə uşaqlarıma, nəvələrimə də o saf məhsulları özüm hazırlayıram. Bax, elə əsl sağlamlıq da budur. Malla, heyvanla, əkinlə, belə də kim nəyə gücü çatır onu eləyir, qızım, onunla dolanır. Bizim də uşaqlarımız indi bunu tapıb, bunu eləyir. Allah hamıya can sağlığı versin. Hamının ömrü uzun olsun. Balaları xoşluqda olsun. Biz dağda yaşamışıq. Məhsul görmüşük, mal sağmışıq, heyvan sağmışıq. Onun məhsulunu tutub satmışıq, onunla yaşamışıq da onunla dolanmışıq. Biz belə yaşamışıq. İndi də uşaqlar indi belə eləyir. İndi malın yarısı dağda, yarısı burada, az burada. Özlərinə görə iki dənə ilə saxlayıblar, sütün qatın yesin. Bax, artıq yox. Maşın da dağda, mal da dağda. Nəvə də xamadan yeyir, gəlin də yeyir. Düşəndə qonaq da gəlir, yeyir. Fayda göndəririk, düşəndə. Bundan istifadə çox edirik. Pendirindən, şorundan, şərəsindən. Beləcə kənddə keçirdiyimiz bir günün daha sonuna gəlib çatırıq. Məzirə kəndi və onun zəhmətkeş sakinləri isə həm yaddaşımızda, həm də qəlbimizdə özünə daimi yer qazanır.